Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılarımız. Həftənin bazar günüdür və saatlarımız 16:00-u göstərir və o deməkdir ki, ustamız proqramı efirdədir. Bəli, bugün də gəlmişik ki, məhz siz dəyərli tamaşaçılarımızı maraqlı və ən aktual mövzulardan biri ilə maarifləndirək və bugün də məhz sizin suallarınıza qarşıdakı bir saat ərzində cavab tapmağa çalışacağıq. Son günlər sosial şəbəkələrdə bir çox paylaşımlar olur. Mən şirkətlərin adını çəkməyəcəm, amma bir çox tanınmış MTK-lar, rezidenslər var ki, məhz burada həm tikinti və həm də təmirlə bağlı ciddi problemlər var. Təmirin keyfiyyətində yaşanan məhz problemləri vətəndaşlar özləri video çəkiliş edərək paylaşımlar edirlər və öz şikayətlərini bildirirlər və buna görə də biz düşündük ki, məhz bugünkü mövzumuz düzgün tikinti normativləri olsun. Ümumiyyətlə, tikinti tikən zaman və yaxud da ki, təmir zamanı hansı qaydalara daha doğru riayət etməliyik ki, sonda problemlərlə üzləşmək. Qeyd edim ki, keyfiyyətli zəlzələyə davamlı tikinti tikmək üçün vacib əsas 3 şərtimiz var. Məhz bu şərtlər nələrdən ibarətdir? Düzgün layihə, keyfiyyətli tikinti materialları və ən əsası peşəkar usta briqadası. Bugün məhz gördüyünüz studiyamızdakı qonaqlarımızla bərabər bu mövzunu müzakirə edəcək və dəyərli fikirlər işidəcəksiniz. Mən qonaqlarımızı təqdim etməmişdən öncə bildirim ki, artıq ötən proqramdan etibarən siz proqramımızda məsələ bizim emalıq tanamızda keyfiyyətə təminat rubrikasını izləyirsiniz, təqdim edirik. Ötən proqramımızda biz məsələ su filtrləri haqqında danışdıq. Məsul ekspertimiz Qəmər xanım yenə bugün bizimlə bərabərdir. Xoş gəlmişsiniz Qəmər xanım, necəsiniz? Təşəkkür edirəm, çox sağ olun. Bugün biz, səhv etmirəmsə, laminatlardan danışacağıq. Və əziz tamaşaçılarımız, ümumiyyətlə, evinizin təmiri zamanı keyfiyyətli laminat seçmək üçün ümumiyyətlə, hansı nüanslara diqqət yetirmək lazımdır? Məsələ dəyərli fikirləri proqramımızın irəliyən dəqiqələrində izləyəcəksiniz və Qəmər xanım sizə bu barədə daha ətraflı məlumatı təqdim edəcək. Qeyd edim ki, bizim keyfiyyətə təminat rubrikası ilə yanaşı, həm də əmlakçı rubrikamız var və qeyd edim ki, əmlakçı rubrikasını bizim proqramımızın sponsoru olan Bestom Az şirkəti təqdim edir və bu gündə biz sizə həm nağd şərtlərinə, həm də ipoteka şərtlərinə olan mənzilləri təqdim edəcəyik və qeyd edim ki, məsələ əmlaklarımızı bizə Bestom Az şirkəti nümayəndəsi Əsəd Əsədov bizə təqdim edəcək. Xoş gəlmişsiniz Əsəd bəy. Təşəkkürlər Akşin bəy. Tamaşaçılarımıza da səslənirəm ki, əgər sizin də daşınmaz əmlakınız varsa, istər alqı-satqısını həyata keçirmək istəyirsinizsə, bizə yaza bilərsiniz. Qaynar xəttimiz ixtiyarınızdadır. 055-808-7647 nömrəsinə öz əmlaklarınızı yazıb göndərə bilərsiniz. Və yaxud da ki, bir yaxşı əmlak axtarışındasınızsa, əziz tamaşaçılarımız, ona görə də bizə müraciət edə bilərsiniz. Və məsələ, Bestom Az vasitəsilə biz sizə ən yaxşısını təklif edə bilərik. Qonaqlarımızı təqdim edin və günün mövzusuna start verək. İlk qonağımız JS Qrup şirkətində təçhizat və planlanma üzrə rəhbər Vüqar İsmailov studiyamızın qonağıdır. Onu sizə təqdim edin. Xoş gəlmişsiniz Vüqar bəy, necəsiniz? Xoş gördük, çox sağ olun, minnətdarım. Təşəkkür edirik. Digər qonağımız isə hər zaman bizim mövzularımızda, belə deyərdim, öz məsləhətlərinə əsirgəməyən, proqramımızda ən çox dəstək olan şəxslərdən, mütəxəssislərdən biridir. Kral Layihə Dizayn Mərkəzinin rəhbəri, konstruktor mühəndis Elnur Bayramov bizimlə bərabərdir. Xoş gəlmişsiniz. Çox sağ olun Axçın bəy. Minnətdarım, təşəkkür edirəm. Və düşünürəm ki, bu gündə maraqlı fikirlər var. Bəzən sizin fikirlərinizə qarşı, belə deyim də, dırnaqarası ustalar etiraz edir. Fikirləşirlər ki, yox, bu yanlışdır. Amma siz maksimum dərəcə düşünürəm ki, bu gündə yenə obyektiv şəkildə və daha düzgün olanını tamaşaçılarımızın diqqətinə çatdıracaqsınız. Hətta ustalardan da kənar şirkətlər də mənə zəng edirlər ki, siz orada o söhbətləri çox eləməyin, biz iş görə bilmədik. İnşallah bu gün də düşünürəm ki, maraqlı fikirlər olacaq. Və digər qonağımız isə bizim elə dostlarımızdandır. Access Design şirkətinin təsisçisi və rəhbəri Elçin Yolçu bizimlə bərabərdir. Xoş gəlmişsiniz Elçin bəy. Xoş gördük Akşin bəy, mən də sizi və dəyərli ekspertlərimizi salamlayıram. Təşəkkür edirik. Və əziz tamaşaçılarımız, bir daha xatırladıram, bugün mövzumuz düzgün tikinti normativlərdir. Ümumiyyətlə, istər fərdi ev olsun, istər yaşayış hündür mərtəbəli binalarda ev təmir etdirdiyimiz zaman hansı nüanslara diqqət yetirməliyik və təmiri necə etməliyik ki, sonda qısa zamandan sonra peşmançılığını yaşamayaq. Necə ki, bəzi vətəndaşlarımız təmirli evi alır və daha sonra artıq belə deyim, etirazlarını bildirirlər. Ona görə də bunun üçün peşəkarlara müraciət etmək lazımdır. Biz də ustamız komandası olaraq, ustamız proqramı olaraq çalışırıq ki, həm peşəkar mütəxəssislər vasitəsilə sizi maarifləndirək, təmir tikinti sahəsindəki yenilikləri elə məhz özümüz sizə bu proqram vasitəsilə diqqətinizə çatdıraq. Mən istərdim mövzuya keçid alaq. Artıq biz, belə deyərdim də,
ilk iş gördüyümüz zaman təbii ki, məsələ layihələndirmədən başlayır. Elnumən, ümumiyyətlə bax, layihələndirmə nədir? Layihəçinin üzərinə hansı məsuliyyət düşür işə başlayarkən? İstərdim bu barədə bir məlumat verərdiniz. Layihəçi şirkət əvvəlcə elə bir layihə işləməlidir ki, zəlzələ zamanı və yaxud da hər hansısa bir təbii fəlakət zamanı həmin binada çat, zədə heç bir şey olmamalıdır. Əgər zəlzələnin intensivliyi 7 baldan çox deyilsə. Amma 7 baldan çox olarsa və müddəti də 20 saniyədən çox olarsa, çatlar, xırda çatların olma ehtimalı var. Və layihəçi tikintidə istifadə olunacaq bütün materialların keyfiyyəti haqqında layihədə, markası və sinif haqqında məlumat verməlidir və tikinti şirkətinin, ustanın da məsuliyyətindədir ki, layihədə necə, nə formada və hansı markada inşaat materialı qeyd olunubsa, onlardan istifadə etsinlər. Layihəni verən şəxs layihələndirmə zamanı hansısa bir öz fikirlərini sizə bildirdiyi zaman siz ona etiraz edirsinizmi? Yəni, yoxsa burada anlaşma necə olur? Əgər sifarişçi standartdan kənar, normalardan kənar, hər hansısa bir tələbi varsa, biz həmin layihədə o tələbləri istifadə etmirik. Çünki standartdan kənarda həm də ki, biz işlədiyimiz layihəni sonra Dövlət Baş Ekspertiza İdarəsi də normalara uyğun yoxlayır. Təsdiqləyir. Bəli, yoxlamada biz çətdiyimiz layihə oradan keçdikdən sonra inşa işlərinə başlamaq olur. Digər bir mövzu mənə maraqlıdır. Elçin Bəgil də layihələndirmə işinə məşğuldur əslində. Mən istərdim, siz də bir fikirlərinizi bildirəsiniz mövzundan bağlı. Ümumiyyətlə, Elnur mənim fikirlərinə razısızmı və əlavələriniz varmı? Buyurun. Təbii ki, Elnur mənim fikirlərlə razıyam, amma müəyyən əlavələrimiz olacaq. Biz, məsələn, layihələndirdiyimiz zaman diqqət etdiyimiz xüsusi bir nüans var. Çünki biz bu layihənin sonradan təmir prosesi ilə də məşğul oluruq. Əsas insanların bəzən onu sonradan qavrayırlar, bəzən onu sonradan dərk edirlər. Amma biz işin ilk başlığından onu nəzərə alırıq. Məsələn, sanitar qovşaqların ölçüləri var. Kafellərin aşağı-yuxarı biz standart ölçülərini bilirik və layihələndirdiyimiz zaman çalışırıq ki, məsələn, bu standartlardan kənara çıxmasın ki, müştərilər adətən istəmirlər orada kənarda bir kiçik bir belə qalıq hissi olsun, tiki olsun, bir para olsun. Eyni zamanda otaqların ölçülərində bu nəzərə alınır, qapıların qoyuluşunda və digər məsələlər. Yəni, biz bütün bu prosesləri təmir zamanı qabağımıza çıxacaq negativ məsələləri də, yəni daha çox tikə və qalıq məsələlərində layihələndirmə işini gördüyümüz zaman nəzərə alırıq. Digər bir sualım olacaq elə bu layihələndirmələ bağlı. Fərdi yaşayış evlərinin və hündür mərtəbəli binaların inşası zamanı layihənin hansı mərhələləri planlı şəkildə işlənməlidir? Bax, elə mən bununla bağlı da bir fikrinizi bildirərdiniz. Əvvəlcə, binanın oturacağı hissədə, yəni torpağın geologiyası araşdırılmalıdır. Ki, bu torpağın növü nədir? Hansı çəkidə binanı saxlamaq qabiliyyətinə malikdir? Ondan sonra qurunt tam araşdırıldıqdan sonra oradakı binanın kənarında, sağında, solunda hansı məsafələr saxlanılmalıdır, şəhər salma standartlarına uyğun. O standartlarda tam qeyd olunduqdan sonra bina həmin ərazidə layihələndirilməlidir. Və mən konstruktor kimi həmişə çalışıram ki, hər hansısa bir kafelin, nə bilim, taxtanın ölçüsündən çox, yəni zəlzələ zamanı otaqlardır, tualet hamamdır, elə bir ölçülər edirik ki, zəlzələ zamanı onların uçmasın, çatlamasın. Yəni, mənim üçün təmir ikinci mərhələdir və vacib mərhələ deyil. Vacib mərhələ deyil. Çünki indi, məsələn, təmir zəif ola bilər, divar kağızı keyfiyyətsiz ola bilər, amma armatur, beton keyfiyyətsiz olmamalıdır ki, içəridəki insanların həyat və təhlükəsizliyi təmin olunsun. Bəli, vacib. Mən istərdim, Vüqar məhəm, siz də fikirlərinizi bildirəsiniz və Elçin bəy, digər bir nüansı da toxunmaq istərdim. Biz armaturdan söhbət düşdüm. Ümumiyyətlə, layihə sizə çəkilib təqdim olunandan sonra və yaxud da özünüz layihəni hazırladıqdan sonra müştərilər bəzən olur ki, layihə işin gedişatında ətrafdakı insanların bir təkliflərinə uyğun olaraq öz fikirləri dəyişir və istəyirlər ki, layihəni hazırlanandan sonra müəyyən qədər dəyişikliklər etsinlər. Bu zaman baxır, siz hansı addım atırsınız? Ümumiyyətlə, buna razılaşırsınızmı vətəndaşına? Xırda dəyişikliklər xaric, belə konstruktiv, güclü bir təbii ki, dəyişikliklə qəti şəkildə razılaşmırıq. Biz mövcud layihəni dizaynda
daha da gözelleştirmek bakımından müşteriye her tür kömeliği eləyebiliriz. Ama mevcut konstruktordan veya layihçiden gelen bir layihinin üzerinde dediğim için böyle köklü değişiklikler eləməsinin qətiyyən əleyhinəyik. Xırda müəyyən nüanslar olur, nə bilim 5 santı, 10 santı müəyyən divar kənarları olur, bəzi şeyler olur ki, təbii ki, biz də bilirik ki, o həm keyfiyyətə təsir eləməyəcək, amma görünüş baxımından ciddi, belə deyək də, geri dönüş ola bilər. Təbii ki, onlarda köməkli göstərir və o xırda dəyişikliklərdə kömək, yəni o xırda dəyişikliklərin olmasının əleyhinə deyilik. Amma ümumi planda baxanda belə köklü dəyişikliklərin təbii ki, biz də əleyhinəyik və o mövcud planın, belə deyək də, biz onun müştəriyə o cəhətdən kömək edirik ki, o dizayn hissəsində işin o istədiyini yekun etapda əldə eləyə bilsin. Mən öz təcrübəmdən deyəcəm. Yəni təcrübəmdə ən çox biz layihəçi və memar qruplarla həmişə biz satın alma təhsil bu material tədarükünü elədiyimizə görə bu qiymət məsələsində həm də çünki şirkətlərdə və yaxud da sifarişçi də istəyir ki, daha az maliyyə az xərcinə böyük işlər görsün və həmişə də məsələn dizayn memarlıq qrupu bizə daha gözəl yəni renderlərdə və material tələbi keyfiyyəti yüksək olur və onun icrası zamanı məsələn sahibkar və yaxud sifarişçi bizdən istəyir ki, məsələn daha aşağı maliyyətə, daha alternativ materiallardan istifadə ilə, daha aşağı maliyyətlə biz bunu o işə əmələ gətirmək üçün və bu zaman biz məsələn mən memarlıq olsun, konstruksiya hissəsinə deyə bilmərəm çünki konstruksiya hissəsi çox ciddi bir hissə olduğuna görə hər iki tərəf ciddidir. Sadəcə bunun binanın dayanaq möhkəmliyi məsələsi var, amma memarlıq hissəsində, yəni finish materiallar deyə, tamamlayıcı materiallarda bəzən olur ki, biz alternativ ya təbii ki, memarlıq qrupunun rəyini almaq şərti ilə, çünki bilirsiniz ki, bazarda bir neçə eyni məhsul üzrə bir neçə markalar mövcuddur. Biz materiallarda alternativ materiallar müraciət edirik. Bu praktikada həm belə deyək, həm sifarişçi üçün, həm də ki digər şöbələrə və digər əməkdaşların belə deyək, hüquqları pozulmamaq şərti ilə ki həm konsepsiya dəyişməsin, həm də ki görünüş pozulmasın. Qeyd edim ki, tamaşaçılarımızın diqqətinə çatdırım ki, bu gün biz həm də Vüqar bəy vasitəsilə tikinti bazarındakı qiymətlərdən də danışacağıq. Artıq ilin əvvəldir. Hazırda ümumiyyətlə həmişə yanvar, fevral aylarında bir balaca tikinti materialları bazarında durğunluq olur və müəyyən materiallar var ki, qiymətləri hətta bu aylarda aşağı düşür və artıq mövsümə yaxın başlayır məsəl üçün qiymətləri də dəyişirik. Bu mövzunu müzakirə edəcəyik. Mən istərdim Elmə, hələ ki biz tikinti prosesindən danışırıq, tikintidəki keyfiyyət məsələsinə toxunmuşuq və burada siz öncə qeyd elədiniz ki, armatur, təbii ki, armatur və digər materiallar var ki, bunlara xüsusilə diqqət yetirmək lazımdır. Fərdi ev tikintisi zamanı hansı marka armaturdan istifadə olunmalıdır? Burada diqqət yetirəcəyimiz xırda nüanslar hansılardır? Deməli, fərdi evlərdə əsasən layihədə inşa zamanı müəyyən dəyişiklər də eləyirlər. Əslində, çünki fərdi evlərə konstruksiya layihəsinin işlənmə tələbi normalarımızda yoxdur deyə. İşlənsə də inşa zamanı dəyişikliklər olunur müəyyən qədər. Amma hündür mərtəbəli binalarda və yaxud da qeyri-yaşayış obyektlərində konstruksiya layihəsinə 5-10 sm yox, heç 1 sm də dəyişiklik mümkünsüzdür. Çünki onun layihəsi... O zaman Elçin bəyin dediyi fikrinə siz razı deyilsiniz. Fərdi evlərdə dəyişiklər, Elçin müəllimcil inşa aparanda sifarişçidir. Gəlir ki, mən burada sütun istəmirəm, 10 sant bu tərəf elə. Məcbur eləyirlər. Çünki konstruksiya çox vaxt olmur, olsa da dövlət tərəfindən təsdiqlənməyib. Amma qeyri... O, onu da belə deyir, qeyri-qanuni şəkildə dəyişiklik olunur. Yox. Təsdiqlənən bir layihə yoxdur. Çünki qeyri-qanun olmur. Nə üçün olmur? Çünki konstruksiya layihəsi tələbi dövlət tərəfindən yoxdur. İndi kimsə sifarişçi öz evinin möhkəm olmasını istəyir. İstəyir ki, ailəsi təhlükəsiz olsun. Konstruksiya işlədir. İşlətdikdən sonra da inşa zamanı gəlir ki, sütun o tərəf elə, rigelin biraz hündürlüyünə azad, çox sallanmasın aşağıya və o dəyişikliklərdə inşa zamanı edirlər. Amma hündür mərtəbələrdə, o cümlədən qeyri yaşayış obyektlərində dəyişiklik mümkünsüzdür nə üçün? Çünki bu konstruksiya layihəsi işləndikdən sonra Dövlət Baş Ekspertiza İdarəsindən keçir və təsdiqlənir. Əgər hər hansısa bir dəyişiklik ediləcəksə, əvvəl layihəsi dəyişilməlidir, sonra yenidən layihə ekspertizadan razılaşdırıldıqdan sonra həmin dəyişiklik işləri görülməlidir. Qaldı ki, hansı armaturdan, hansı betondan istifadə olunmalıdır. Fərdi evlərdə A500 marka, A500Z marka
armaturdan istifadə olunmalıdır. Bu ən keyfiyyətli və zəlzəliyə davamlı armaturdur. Və betonun da markası M250, yəni B20 sinifli betondan istifadə olunmalıdır. Buradan tamaşaçılarımızı bir daha qeyd edeyim ki, əgər siz də hazırda özünüzə istər qeyri yaşayış ərazisi olsun, istərsə də fərdi ev tikirsinizsə, o zaman artıq Elnur bəy də qeyd elədi, armatur mövzusundan danışdıq. Bakı İnşaat Sənaye Zavoduna müraciət edə bilərsiniz və qeyd edeyim ki, bütün belə deyim, markalarına bağlı, ümumiyyətlə, keyfiyyətli bir inşaat materialla bağlı, məhsulla bağlı, məsələ Bakı İnşaat Sənaye Şirkəti sizə yardımcı ola bilər. Nömrələrini də ekranlarımızda izləyirsiniz. Verilişimizin baş sponsoru tikinti sahəsində lider olan Bakı İnşaat Sənaye Şirkətidir. İstənilən ölçüdə armaturları, boruları, profilləri, cüzdük və şvelləri ucuz qiymətə və yüksək keyfiyyətlə məhz istehsalçıdan əldə edir. Dəmiri bizdən soruşun. Dəmir bizim işimizdir. Bazarlarda ən çox xərc lideri olan ağır metal konstruksiyalar, hər növ sənaye, anbar binaları, avadanlıq dəstək sistemi və güllələr üçün istifadə olunur. Sharp Construction bu sayədə Avropa standartlarına uyğun texnoloji avadanlıqlardan və ixtisaslı kadrlardan istifadə etməklə bütün tikinti proseslərində xidmət təklif edir. Həmçinin şirkət sifarişə uyğun anbar, ofis, yeməkxana, yataqxana tipli konteynerlərin, dəmir və sendviç panellərdən ofislərin quraşdırılmasını və satışını həyata keçirir. Sharp Construction yüksək keyfiyyətli bağlantı məhsullarını və distributor olduğu mikroport sənaye hava filtrlərini topdan pərakəndə qiymətə təklif edir. Burada bir nüansa toxunmaq istərdim. Elçin bəy, sizinlə istərdim söhbətimizi davam etdirək. Təmirdən danışdıq. Orta bir təmirin ərsəyə gəlməsi üçün, orta bir təmir üçün vətəndaş bir kvadrata görə indiki dövrdə, indiki qiymətlərinə nə qədər pul xərcləməlidir? Belə deyək də, mən təmir barədə danışanda həmişə deyirəm ki, inşaatda bir dənə deyim var. Ucuz və keyfiyyətsiz, orta qiymət, orta keyfiyyət, yüksək qiymət, yüksək keyfiyyət. Bu üç anlayış, yəni bir-birindən tam olaraq bağlıdır. İnşaatda və təmirdə ucuz və keyfiyyətli deyə bir deyim yoxdur. Hı-hı. Və bir şey əgər ucuzdursa, yəni bazarda alternativlər keyfiyyət çoxdur. Keyfiyyət gözləməyə dəyməz. Yəni keyfiyyət gözləməyə 90% qızıl ortanı belə deyək, hər dəfə düz tutmaq olmur, amma hamı çalışır ki, qızıl ortaya getsin və daha da çox aşağı qiymətə yönəlsin, amma bu işlər təbii ki, belə dönmür. Bazarda bu dəqiqə olduqca müxtəlif alternativlər var. Məsələn, mən dizayn layihələrini hazırlatdıranda təmirin gedişatından xəbərdaram və materialların qiymətlərindən xəbərdaram deyə sadəcə müştəri bəyənsin deyə çox yüksək qiymətdə materialın istifadə eləməsinə dizaynerə bir çox halda icazə vermirəm. Ona görə bütün bu faktorları nəzərə alanda, yəni belə deyək, orta qiymət hal-hazırda bir modern təmir üçün 350-400 manat civarında düşünürəm ki, uyğun bir qiymətdir. Ondan yuxarı artıq, belə deyək də, 1000 manata qədər üzü yuxarı qiymət rahatlıqla gedə bilər. Ona, o təbii ki, müştərinin istəkləri və bəzi materiallar var ki, çox yenidir bazarda. Avropa bazarında olub, hal-hazırda bizə də yeni gəlir. Onu Azərbaycana bir əl gətirir və ya iki əl gətirir. Təbii ki, onlar yenilikçidirlər deyə, onlar hələ ki, müəyyən qədər qiymətdə də, belə deyək, güzəşt eləmirlər və çalışırlar daha baha satsınlar. Çünki onlar tapıblar bunu, aşkar eləyiblər, vaxt sərf eləyiblər. Müəyyən faktorlar var və nə qədər bu materialların növləri çoxaldıqca eyni qaydada da qiymət şişir. Qiymət şişəndə müştərinin cibinə ziyan eləyir. O da təbii ki, yekun etapda, amma belə deyək, keyfiyyətə görə həmişə də ödəmək lazımdır və keyfiyyətdən əlavə əgər istəklər varsa, müəyyən istəklər, o istəklərin reallaşması üçün də təbii ki, o büdcəni müştəri əgər qarşılamağı düşünməli, yəni qarşılamağı belə deyək, bir növ məqsədli şəkildə ona getməlidir. Bir Elnur bəyin fikrinə bir əlavə eləyim. Təbii ki, biz daha çox fərdi evlərlə çalışırıq və binalarla çalışırıq. Bizə məsələn hal-hazırda əksər yeni komplekslər, bu təbii ki, yüksək premium segment komplekslərdən gedir söhbət. Bizə binanı verəndə sadəcə konstruktiv vəziyyətdə verirlər. İçəridə heç bir ara kəsmə filan olmur. O ara kəsmələri biz müştərilərlə razılaşdırırıq, planlarını hazırlayırıq və çalışırıq ki, maksimum məsələn o rigellərdir, kolonlardır. Bunları müəyyən taktiki gedişlərlə, dizayn gedişlərlə gizlədək.
onun sökülməsinin, sürüşdürülməsinin, bir santim belə müdaxilə olunmasının qəti əleyhinəyəm. Və belə deyək də, mən köhnə məsələn binalarda adətən iş görmürəm. Çünki müştəri orada çox... Sipariş olanda da götürmürsün. Götürmürəm. Çünki orada müştəri çox dəyişikliklər istəyir. Orada da illərin binasıdır, ciddi-ciddi fəsadlar meydana çıxa bilər, deyir, balkon arasını açaq, oranı sökək, buranı sökək. Deyirəm, qardaş, yox, bu belə deyil, bu sistem belə işləmir, bu binanın müəyyən dayanıqlığı var, bütün faktorlar var. Yəni, mən bu şəkildə işləmirəm, bu şəkil mənim belə iş prinsipimə, ümumiyyətlə, digər şeylərdə də uyğun deyil. Fərdi evdə də Elnur bəyin qeyd elədiyi kimi, yəni fərdi binada da bizdə konstruktiv layihə olmur. Müəyyən qədər çalışırıq ki, müştərinin istəklərinə uyğun nəyisə, hardansa bir şeylər eləyək. Amma məsələn, Elnur bəy dedi ki, 250 marka beton fərdi evlər üçün yetərlidir, amma müştərilər heç ondan razılaşmırlar. 350-400-lərdən gedirlər. Çünki belə deyək də, onun keyfiyyətli olduğu... Səbəb nə gətirirlər? Keyfiyyətli, daha keyfiyyətli, daha keyfiyyətli, daha yüksək segment. Yəni, bunun yetərli olduğunu desələr də adətən, yəni müştərilər belə deyək, çox vaxtı buna razılaşmır. Buyurun, Elnur bəy. Müştərilər məlumatsızdır. Firmalarında çoxsu bir şişirdir ki, mən 350 markadan istifadə edəcəm. Biri deyir, mən 500 markadan istifadə edəcəm. Hətta mən firma tanıyıram, 400 markadan istifadə edirik. Biz 400 markanı 25 mərtəbədə istifadə edirik. Fərdi evdə yox. Yox, yəni bu ehtiyac yoxdur. Əgər həqiqətən... Əlavə xərcdir. Mən bildiyim qədərilə qiymət məsələsidir burada. Əgər həqiqətən sifariş olunan eton öz markasında gəlirsə, o 250 kifayət eləyir fərd evdə. Yox, amma 300 markanı biz 9 mərtəbədə istifadə edirik. 350 markanı 15-16 mərtəbədə istifadə edirik. 400 markanı 20 mərtəbədən üstdəki binalarda istifadə edirik. Amma fərd evlərdə də onu istifadə edən var. Bir də ki, təmirdə çox vaxt mən görürəm ki, girirəm də hündür mərtəbəli binaya. Layihədə, məsələn, şaxta var 2 metrdir. 80 sant enidir, 2 metr uzunluğu. Təmir zamanı şaxtanı sıxırlar. Bir yarım metr sıxırlar ki, məsələn, zalın içindədir. Şaxtaların çox hissəsi havalanma üçündür. İndi təmir edirlər bəzi şirkətlər var. Ümumiyyətlə, nə dərəcədə düzgündür? Şaxt olan hissədən mətbəxin hardasa bir 5 metr, 10 metr uzadılması, yəni geri çəkilməsi. Əgər şaxta öz ölçüsündə saxlanılırsa, heç olmasa qonşular üçün mane deyil ki, havalanmaları tam normal olacaq. Əgər oradan uzağa aparılan mətbəxdən də turbalar əcək keyfiyyətlidirsə və müəyyən mali gəlməlidir. Turba su axımı üçün, kanalizasiya axımı üçün müəyyən maliyyə var. O maliyyə ilə gətirib şaxtaya kimi çatdırırlarsa problem yoxdur. Və də ki, mətbəxi olan otaqda pəncərəsi olmalıdır 100%. O standartlara cavab verirsə, orada da heç bir çətinlik problem yaranır. Qanuna icazə maksimə, icazənizlə. Bəli, bizdən də o istəklər yetərincə çox olur ki, belə deyək, hal-hazırda layihələrdə ciddi dəyişikliklər istəyirlər müştərilər. Elnur bəyin də qeyd elədiyi kimi, məsələn, biz olur mətbəxi keçiririk, yerini dəyişirik. Amma burada məsələ dediyi kimi maillilik, yəni bizə şaxta verirlər, mətbəx üçün şaxta verirlər, oradan adətən 100-110-luq bir boru gəlir və çıxışı 75-lə olur və ya 50-lə olur. Verirlər sanitar qoxuşaq üçün bir şaxta, orada da gəlir məsələn 100-lüklə, ora 100-lük qaydada da çıxış verirlər ki, buna sanitar qoxuşaqda istifadə olunan materiallar qoşula bilsin. Məsələn, biz olur ki, 10 metr məsafədən o mətbəxin şaxtasına xətti çəkib gətiririk, qoşuruq. İndi divarda bir maliyyə eləyirik, bir alçıpan divar yaradırıq, arxasında izolyasiya işi görürük. Yəni, müəyyən gedişlərlə onu biz əldə edirik. Yəni, orada bir problem yaranmır. Çünki yetərincə ciddi uklon dediyimiz maliyyəlik verilir. Yetərincə uzun məsafədən havalandırma sistemi çəkilir. Hətta mən helə olan halda bir əlavə TT motorun qoyulmasını da tərəfdarıyam ki, o havalandırmanın sorması daha güclü olsun orada. Yəni, bu tip belə deyək də, dizayn, vari gedişlər, ümumiyyətlə belə təmir bilgisi ilə yer dəyişmələr eləmək mümkündür. Yox, şaxtalara müdaxilə eləmək və ya başqa bir şeylər. Yəni, bu mənim, ən azından mənim iş prinsiplərimdən birinə ziddir. Amma... Bəli, bəli, o mən də qarşılaşıram. Amma havalanmanı siz dediyiniz məsələ ilə bağlı, üzr istəyirəm, Elnur bəy. Məncə, o məsələyə də Fövqəladə Hallar Nazirliyi tərəfindən nəzarət var və bildiyim qədərilə ona da icazə yoxdur ki, mətbəxin yerini dəyişdirilməsi. MGŞ deyirlər, mühəndis qurğuları şöbəsi layihə işləyir. Kanalizasiyanın şaxtasının ölçüdə olur, suyun şaxtasının ölçüdə olur,
havalanma, telefon xətti, internet xətti sayılır və o layihə də dövlət baş ekspertizası tərəfindən yoxlanılır. O şaxtaların ölçüsünün dəyişməsi, hətta inşa zamanı şaxtanı sürüşdürürlər 2 metr o tərəfə. Yol verilməzdir bunların hamısı. Bu işin sırf hesabını elmi şəkildə, bəli, mütəxəssis hesabına aparırlar və onlar əgər bunu tövsiyə edirlərsə, çünki müəllim nəzarəti var, müəllim daha yaxşı bilir. Yəni çünki olmalıdır. Çünki sabah bunun konstruktiv tərəfində müəllif nəzarəti var. Əgər burada 250 marka yazılırsa, sabah hər hansı bir hadisə, Allah göstərməsin, nəsə bir şey olarsa, müəllif nəzarəti birbaşa buna məsuliyyət daşıyır. Və bu həmçinin də büdcə olaraq da sənə daha uyğun olacaq. Çünki 350 marka istifadə çünki 250 marka istifadə olunur və həmçinin də məsələn layihələrin həm konstruktiv yönündən ekspertiza məsələsi var, həm də mali yönündən. Daha çox dövlət layihələrində bu olur. İndi özəl şəxsdə o çox simeta ha. O nə üçündür? Məsələn deyək də bir həmişə misal olaraq çəkirəm. Məsələn bir layihədə əgər misal üçün deyim, yəni 32-lik armatur istifadə olunacaqsa, ora 40-lıq armaturu istifadə etmək əlavə məsrəfdir. Ya dövlət layihələrində məsələn buna da nəzarət olunur ki, yəni nəyə görə istifadə? Düzdür. 40-lıq armaturdan istifadə etmək daha möhkəmlik yaradır. Amma o bayaq dediyimiz qızıl orta həmişə qızıl orta məsələsi həmişə önəmli olmalıdır. Ki, yəni biz onu 32-lik armaturla onu əgər bu məsələ əvəzləmək olursa, niyə 40-lıqdan istifadə əlavə xərc yaradaq və əlavə məsrəf yaradaq? Məqsəd olmalıdır ki, ucuz və keyfiyyətli olmalıdır. Ucuzluq anlayışı, yəni biz o demirik ki, belə lap ucuz və keyfiyyəti ikisi də bir yerdə olmalıdır. Keyfiyyəti kəsmədən ucuzluq anlayışı və nisbi anlayışı. Ucuz deməkdi, münasib və keyfiyyətli. Münasib belədir, bəli. Təşəkkür edirəm. Mən eləyim. Məsələn, mən özüm üçün fərdi tikdiyim yaşayış evində 250 marka betondan istifadə etmişəm. Mən bilirəm ki, bu standart bizə yetərlidir. Amma müştərilər məsələn adətən dediyim kimi o tələblə razılaşmır. Çünki müəllim də qeyd elədiyi kimi bir çox şirkətlər verirlər reklamı 350 və 400 markanın üzərində. Hamı elə fikirləşir ki, o keyfiyyətlidir, o olmalıdır. Yəni, hətta onun əlavə xərcini ödəməyə belə razıdırlar. İzahatın verirsən, izah edirsən ki, belədir, belədir. Yəni, mən əgər 400 vacib idisə, mən öz evimdə də bunu eləyə bilərdim. Amma deyir, yox, yəni 400 istəyirəm, əlavə xərci də qarşılayıramsa, artıq orada bizim deyəcəyimiz çox. Orasında ki, o xərci çəkən insanlar var ki, bu dəqiqə evlərində çatlar əmələ gəlib. Çünki standarta uyğun inşa olunmasa, istəsən 800 markada istifadə eləsə, xeyir olmayacaq. Gərək qrunddan başlayıb, armaturdur, binövrəsidir, rigelidir, sütunudur, örtük tavasıdır. Hamısı standarta uyğun formada olmasın ki, yəni tək şərt keyfiyyət deyil. Usta irqadası da həmin işi normalara uyğun görməlidir. Və standart düzgün olmalıdır. Hər şeyin özünün ustası var. Bizdə ustalar var, soruşuram. Hansı iş görsən, hər şey edirəm, deyir. Armatur toxuyur, nə bilim, qəlib yığır, suvaq eləyir, rəng vurur. Elə bir şey mümkün deyil ki, bir usta hamısını eləsin. Hər sənətin öz ustası olmalıdır bəli. Və həmin işi keyfiyyətli eləməlidir. Bəli, əziz tamaşaçılarımız, artıq müzakirəmizi davam edəcək və qeyd edim ki, siz də işinizi peşəkarlara etibar edin. Bu gün sosial media dövrüdür. İnternetə daxil olduqda kiçik bir araşdırma etsəniz, bir çox şirkətlərlə tanış ola bilərsiniz və öncə istər usta briqadası olsun, istər tikinti materiallarla bağlı geniş bir araşdırma etməlisiniz və daha sonra təbii ki, öz evinizin təmirini, tikintisini məsələ o şəxslərə etibar etməlisiniz. Bizim də əsas missiyamız, ustamız komandası olaraq proqramın əvvəlində də qeyd elədim. Məsələ, mütəxəssis fikirlərini sizin diqqətinizə çatdırmalıdır. Çünki veriliş müddətində bizə çoxlu sayda zənglər gəlir, müraciətlər gəlir, hətta bizdən tövsiyələr istəyirlər. Biz də çalışırıq ki, elə proqramımızda qonaq olan, məsələ, mütəxəssisləri o tamaşaçılarımıza yönləndirək və onlara bu şəkildə yardımcı olaq. Verilişimizin baş sponsoru tikinti sahəsində lider olan Bakı İnşaat Sənaye Şirkətidir. İstənilən ölçüdə armaturları, boruları, profilləri, cüzdük və şvelləri ucuz qiymətə və yüksək keyfiyyətlə məhz istehsalçıdan əldə edir. Dəmiri bizdən soruşun. Dəmir bizim işimizdir. Verilişimizin sponsoru Beston Daşınmaz Əmlak Şirkətidir. Arzuladığınız mənzili və axtardığınız torpağı ən yaxşı və sərfəli kredi şərtləri ilə
Beston sizə təklif edir. Bizə müraciət etməklə, illi 5%-dən başlayan faiz dərəcələri ilə Bakının istənilən ərazisində qısa bir zamanda mənzil sahibi ola bilərsiniz. Odur ki, çox düşünməyin. Beston ilə ən yaxşısı sizin olsun. Möhtəşəm görünüşlü evə sahib olmaq istəyirsiniz? O zaman düşünmədən Status Group Dəmir Tikinti və Dizayn şirkətinə müraciət edin. Status Group şirkəti sərfəli qiymətlərlə evlərin, ofislərin, villaların dəmir tikintisini və memarlıq dizaynını, həmçinin hər növ hovuz və fontanların tikintisini təklif edir. İşinizi mütəxəssislərə etibar edin. Əmlakçı rubrikasına keçid alaq və sözü mən ötürmək istərdim Əsəd bəyə. Əsəd bəy, buyurun əlimizdə olan, tamaşaçılarımızdan bizə gələn elanları təqdim edək. Daha sonra təbii ki, əlavələrim olacaq. Tamaşaçılardan gələn bir neçə mənzil var. Yenə də Abşeron rayonu Xırdalan şəhərində yeni tikili 12 mərtəbəli binanın ikinci mərtəbəsində Ümumi sahəsi 50 kvadrat metr olan qanuni 2 otaqlı mənzil satılır. Bu mənzilimizin sənədi kupçadır. Qazı, suyu, işığı daimidir. İstilik sistemi kombidir. Mənzil hal-hazırda ipotekadadır. İlkin ödəniş 40 min manat. Bu günə banka olan faizsiz qalıq borcu isə 47 min manatdır. İlkin ödənişə bütün sənədləşmə xərcləri daxildir. 10 il. Bəli, 10 il 9% aylıq 595 manat ödəməklə bu mənzilə sahib olmaq olar. Növbəti mənzilimiz Həzəsanov metro stansiyasının yaxınlığında yeni tikili 17 mərtəbəli binanın ikinci mərtəbəsində ümumi sahəsi 50 kvadrat metrdir. 1-dən 2-yə düzəlmə mənzildir, studio tiplidir. Qazı, suyu, işığı daimidir. Eyni qayda istilik sistemi kombidir. Qiyməti isə 115 min manatdır. Əhmədli metro stansiyasının yaxınlığında eksperimental layihəli 9 mərtəbəli binanın birinci mərtəbəsində ümumi sahəsi 96 kvadrat metr olan 3 otaqdan 4 otağa düzəlmə mənzildir. Tam əşyalı şəkildə satılır, sənədi kupçadır. Qaz, su, işıq daimidir, istilik sistemi mərkəzidir. Qiyməti isə 165 min manatdır. Təşəkkürümüzü bildiririk və qeyd edirəm ki, əziz tamaşaçılarımız, bizə daşınmaz əmlak elanlarının Beston AS şirkətinin nümayəndəsi Əsəd Əsədov təqdim etdi. Əgər sizin də sərfəli qiymətlə bir əmlakçınız olmağını istəyirsinizsə, o zaman bizə müraciət edə bilərsiniz. Ekranda nömrələrimizi izləyirsiniz. Təşəkkür edirik Əsəd bəy. Əziz tamaşaçılar, bu gün sizi Əhmədli metrosuna piyada 3 dəqiqəlik məsafədə yerləşən 9 mərtəbəli Leningrad tikintili binanın 3-cü mərtəbəsindən sizi salamlayıram. Gəlin evi birlikdə gəzək. Ev almaq istəyirsinizsə, nəqd şəkildə 135 min manat ödəməlisiniz. Yox, əgər əlinizdə bu qədər pul yoxdursa, bu evi əldə etmək istəyirsinizsə, onda sizə çox gözəl bir təklifim var. 35 min manat nəqd ödəməklə bu evi ipoteka ilə də əldə edə bilərsiniz. Növbəti rubrikamız proqramın əvvəlində də qeyd elədim. Keyfiyyətli təminat rubrikasıdır. Keçid alırıq və sözü ötürürəm Qəmər xanıma. Davam edirik, əziz tamaşaçılarımız. Qeyd edim ki, rubrikamızı təqdim edəcək bizə bizim dəyərli məhsul ekspertimiz Qəmər Qasımova. Qəmər xanım, bugün qeyd edim ki, tamaşaçılarımıza da maraqlıdır. Nədən danışırıq? Proqramın əvvəlində biz kiçik bir məlumat verdik ki, laminat haqqında danışacaq. Və bugün inşaat materialları bazarında, xüsusilə də təmir zamanı istər evlərimizdə, istər ofislərimizdə aktual mövzulardan biri, məhsullardan biri də elə laminatdır. Ümumiyyətlə, istərdim tamaşaçılarımıza bir məlumat verərdiniz ki, laminat seçimi zamanı hansı nüanslara diqqət yetirmək lazımdır və keyfiyyətli laminat necə olmalıdır? Buyurun. Laminat bugün artıq bizim ölkəmizdə də demək olar ki, gündəmə gəlib, taxta döşəmədən keçmişik laminat döşəmələrə.
Laminat haqqında mən belə bir məlumat verim ki, bir neçə çeşid biz burada gətirmişik ki, göstərək tamaşaçılarımıza. Əsas 4 təbəqədən ibarətdir. Ən alt hissə balans təbəqə adlanır, bu hissəsi yəni. Bu təbəqə onun üçündür ki, laminatlarda burulma, deformasiya əyilməsinin qarşısını alır. İkinci təbəqə isə burada görsənən məhz bu təbəqədən gedir söhbət və deyərdim ki, laminatlarda ən əsas təbəqə budur. Bu birləşmələrdir, düzdür? Bu deməli taxta unundan, yonqarından deyək hazırlanır və bunun sıxlığı belə keyfiyyətə çox təsir edən məqamdır. Xüsusi yapışqanlı bir təbəqədir bu. Sonrakı üçüncü təbəqə dekor hissəsidir. Bəli. Xüsusi kağız dekorlardan istifadə edirlər və görürsünüz burada məsələn... Bunun üzərindəki kağızdır o zaman. Bu üçüncü təbəqə kağız dekordur, xüsusi kağız dekordur. Məsələn, deyək ki, ağac teksturası və s. müxtəlif vizual görünüşlər vermək üçün. Fərqli-fərqli görürsünüz. Yəni, tamaşaçılarımızı da təqdim edək, hazırda bizdə bir neçə çeşid var. Bəli, bu özü də imkan verir ki, dizayn işlərində, məsələn, dizaynlara uyğun döşəmədə laminatlar fərqli dekorlarda, fərqli rənglərdə istifadə edilsin. Və son mərhələ, dördüncü təbəqədir. Hansı ki, bu təbəqə laminatı aşınmaya, cızılmaya, zədələnməyə qarşı qoruyur. O təbəqə alüminium oksiddən hazırlanan melamin təbəqədir. Plyonkadır daha doğrusu. Və yəni, bu hissədə onu qoruyan təbəqə hesab olunur. Bu bizim əhali də belə bir yanlış bir yoldaşların dediyi kimi dildən dilə, ağızdan ağıza keçən bəzi sözlər, şayələr kimi deyək ki, var ki, laminatlar şişir, suya davamlı deyil, nəmə davamlı deyil. Əslində, onun davamlılığını belə göstərən xüsusi texniki göstəricilər var ki, ona diqqət eləsələr, bugün artıq... Xüsusi laminatlar var ki, hidropirus məsələn laminatları var ki, ona laminatların üzərində 24 saat, 48 saat, 72 saat üzəri dözümlülüyü, nəmə, suya, rütubətə və s. bəli, davamlılığına dözümlülüyü olaraq göstərilir. Hətta saat artdıqca bunun qiymətinə də bu təsir eləyir. Bəli. Yəni, buna görə qiymət də dəyişə bilir. Bir də özəlliklə vurğulayım ki, artıq isti pol üçün də yararlı laminatlar var. Bunlar var mı burada bəli, bu laminatlar? Bəli, bunların hamısı isti pol üçün yararlı laminatlardır. Onlar artıq 28-30 dərəcə üzəri istiliyə dözə bilir. Yəni. Mən bir nüansa toxunmaq istərdim və qeyd edim ki, burada bax bu laminatla digər əlimdəki olan laminatın atlığında fərq var. Atlığında fərqi var. Bu yəqin ki, isti pola görədir, yoxsa istehsal ölçəyə görə? Bəli, bəli, o biraz... Daha fərqlidir, keyfiyyətinə görə, qiymətinə görə, dəyişdiyinə görə. Bu daha bahalıdır. Bəli. Təşəkkür edirik. Başqa əlavələr var mı? Başqa əlavə onu deyim ki, ölçüləri ölçü olaraq dəyişə bilir. Yəni, istər en olaraq, istər uzun olaraq. 50 santıdan 2 metrəyə qədər uzunluqda ola bilir. Bu, biz lori dildə stenka qalınlığı deyil, divar qalınlığı 7 millidən 14 milliyə qədər aralığında dəyişir. Ola bilir. Bəli, dəyişə bilir. Təşəkkürümüzü bildiririk və qeyd edim ki, əziz tamaşaçılarımız bizə laminat məhsulları haqqında ətraflı məlumatı məhsul ekspertimiz, artıq bizim həmkarımızla, əməkdaşlarımızdan olan Qəmər xanım Qasımova təqdim elədi. Mən istərdim buradan elə mütəxəssislərimizə də bir sual ünvanlayım. Təmir zamanı, ümumiyyətlə, laminat məhsullarına sizin yanaşmanız necə olur, sizin münasibətiniz, ümumiyyətlə, müştərilər seçim zamanı daha çox hansı məhsullar üstünlük verir və üstünlük verdiyi məhsullar arasında laminata tələbat var mı? Belə deyək də, premium segment evlərdə daha çox parket məhsulu istifadə olunur. Sadəcə hal-hazırda müəyyən çeşid laminatlar var ki, belə deyək, ingilis yolkası, fransız yolkası, kiçik ölçülü laminatlar. Onlar həmin o parket görünüşünü verir deyə müəyyən hallarda biz o laminatlara müraciət edirik. Adətən müraciət elədiyimiz hal ondan ibarət olur ki, yer tamamən isti döşəmə ilə örtülmüş olur. O zaman bir əlavə müştərilərə də deyim ki, onun üçün ayrıca bir izolyasiya qatı var laminatın. Yəni, standart silitə, altdıq olan silitə o hallarda istifadə olunmur. Yanma təhlükəsinə görə yoxsa? Yanma təhlükəsi istini ötürmə qabiliyyətinə görə. Yəni, onlar deşikli olur nisbətən. Onun formaları müxtəlifdir və qalınlıqları da müxtəlifdir. Yəni, əgər isti pol altında istifadə olunacaqsa, onun üçün xüsusi bir altdıq alınmalıdır. O altdıqları bir-birinə birləşdirmək üçün alüminium tərkibli belə skoçlar satırlar. Onlardan da istifadə edirlər ki, onlar sonra yerindən qaçmasın və altını tam olaraq qaplasın.
Ondan əlavə də belə deyək, mənim ən belə üstünlüyü verdiyim materiallardan biridir təmir zamanı çox vaxt. Çünki həm büdcə variantları mövcuddur, həm də bəli, bəli, vaxtdan çox qənaət edir. Yəni bir evi 100 kvadrat parket vurmaqla 100 kvadrat laminat vurmağın arasında yaxşı, müddət cəhətdən. Elçin bəy, laminatla parketdə uzun ömürlülük daha çox hansındadır? Təbii ki, parketin suya davamlılığı laminatdan qat-qat aşağıdır. Laminatdan qat-qat aşağı deyəndə hər laminatı nəzərdə tutmuruq təbii ki. Da, orta segmentlər var, bəli. Oradakı müəyyən segmentlər var ki, onlar daha çox belə deyək də suya davamlı növlər hesab olunur. Praktikada mən daha çox türk laminatlarından istifadə edirəm. Çünki Avropa malları ilə müqayisədə, yəni eyni segmentdə götürsək, qiymətlər müəyyən qədər daha aşağı olur. Və bazarda bundan əlavə Rus və Avropa istehsalı laminatlar da var. Orada yenə də bəlli laminatlar var ki, Avropa zavodlarıdır, amma Rusiyada istehsal olunur, o da xam mal məsələsinə görədir. Onların qiyməti nisbətən də münasib olur və keyfiyyətləri də yetərincə qaydasında olur. Bu da mənim əlavələrimdir. Keyfiyyətə görə bu arada orta xidmət müddəti bildiyim qədərindən 10-20 il arası müddətdə olur. Yəni hətta dözümlülüyü heç bir xarabı olmasa belə, amma məsləhət olunur ki, yəni müddəti bitəndən sonra dəyişmək daha yaxşı olar. Yenilənməlidir. Bəli, yenilənməlidir. Təşəkkürümüzü bildiririk Qəmər xanım və qeyd edim ki, əziz tamaşaçılarımız, bu gün biz sizə laminat haqqında danışdıq. Növbəti proqramımızda təbii ki, keyfiyyətə təminat rubrikasında Qəmər xanım hansı məhsul haqqında danışacaq? Ona görə bunu bilmək istəyirsinizsə, bizim proqramımızı hər həftənin bazar günü 16:00-da mütləq və mütləq izləyin. Çünki inşaatdakı həm yeniliklər, həm də peşəkar mütəxəssis rəyləri, məsələ, ustamız proqramını sizə təqdim edir və problemlərə də bizim elə ustamızla, bizim mütəxəssislərimiz özlərinə məxsus şəkildə bir mız qoydular. Davam edirik, əziz tamaşaçılarımız. Qeyd edim ki, proqramımızın artıq sonuna gəlib çatmışıq. Öncə də mövzularımız arasında geniş mövzu müzakirə etdik. Amma tikinti materiallarının qiyməti ilə bağlı istərdim bir mütəxəssislərimizdən fikir alaq. Xüsusilə də Vüqar bəy bu barədə bizə məlumat versin. Bazarda durğunluqdur. Artıq mart ayından tikinti bazarında canlanma başlayır. Hazırda hansı məhsulların qiymətində endirim, belə deyərdim də, qiymətlər aşağıda, hansı məhsulların qiymətində artım gözlənilir? Bu barədə Vüqar bəy bizə bir məlumat verərdiniz. Ümumi olaraq yəni bazarda qiymətlərin bilirsiniz, yəni təmir, inşaat mövsümə görə dəyişdiyinə görə bazarda təbii ki, mövsümü, tikinti mövsümü olduğunda qiymətlər də bazarda yaranmış olan tələbə görə artırılır. Və ümumi olaraq hal-hazırda indi qış aylarıdır. Qış aylarında çöl bu binanın belə deyək də və yaxud evin tikinti materiallarının qiymətlərində müəyyən emmələr olur. Çünki məsələn indiki dövrdə hər hansı bir məsələn tərkibində metal olan materiallar bazarda metalın qiyməti, mis, alüminium və digər materialların qiymətində dəyişimlər olanda, dünya bazarında dəyişim olanda belə istər-istəməz burada həm yerli istehsalçı şirkətlər üçün, həm xaricdən gələn eksport olan materialların qiymətində ciddi olaraq məsələn dəyişikliklər yarada bilir. Adicə məsələn o vaxt 1-2 il, 1 il bundan öncə məsələn nikelin qiyməti 10 dəfə bahalaşmışdı yəni bəzi. Ümumi olaraq tikinti materiallarında illik inflyasiya faizinə görə 10-12% artmalar müşahidə olunur, amma yerli istehsal davamlı şəkildə bu da təbii ki ümumi iqtisadiyyatın inkişafına görədir. Əsasında gedir. Ümumi olaraq bazarda hal-hazırda qiymətlərdə xarici material qiymətlərində ciddi bir artım yoxdur. Sonda qısa fikirləriniz varsa, əlavələriniz buyurun. Konstruktor kimi deyərdim ki, fərdi yaşayış evi inşaat etdirən şəxslər də konstruksiya layihəsi işlətsinlər ki, evləri zəlzələ zamanı çatlamasın və uçmasın. Layihəni işlətdikdən sonra da inşa prosesini mütəxəssislərə və ustalara, yaxşı ustalara avalə eləsinlər ki, işlər keyfiyyətdə olsun. Təşəkkürümüzü bildiririk. Elçin bəy, siz də buyurun. Biz seçilmiş, sınanmış və müəyyən qədər işinə güvəndiyiniz insanlarla yola çıxın və yolunuza davam eləyin. Çünki hal-hazırda bazarda yetərincə say var, şirkət olsun filan, yəni bu işi görən insanlar olsun. Və içindən belə deyək, sınanmış olaraq desək ki, keyfiyyət olaraq, kəmiyyət olaraq, yəni bu standartları qoruyan insanlar belə deyək, olduqca azlıq qalıb. O çalışın ki, o azlığı tapın və onu seçin. Təşəkkürümüzü bildiririk.
Minnettarlık Qəmər xanım, sizə, Əsəd bəy, sizə və bütün qonaqlarımıza, əziz tamaşaçılarımız, bugün biz məsələ mütəxəssislər vasitəsilə çalışdıq ki, sizi marifləndirək. Düşünürəm ki, bunun öhdəsindən gələ bildik. Bu həftəlik isə sizinlə sağollaşırıq. Qismət olsa növbəti həftə dəyişməz vaxtımızda və dəyişməz ünvanımızda baxımlı kanalın efirində görüşmək ümidi ilə özünüzə yaxşı baxın.